həmçinin Əli radiyallahudan gəlib ki, Əli radiyallahu deyir ki, Əl-əcəbu mimmən yəhləq və ma'ahun necət. Qilə və ma hiyə qalə əl-istiqfar. Deyir ki, təəccüblər, təəccüb edirəm və yaxud da təəccüblər olsun. Və yaxud da çox təəccübdür ki, o kəs ki, həlak olur və onun əlində necət, yəni ki, həlakdan qurtaran amil var. Onu həlakdan qurtaran əlində amil var. Yəni, əlində onu qurtarıcı amil ola həlak olur. Həlak olur. Bu şəxsdən çox təəccüb edirən və yaxud bu kəsdən çox təəccüb olunasıdır. Deyirlər ki, o necə olur? Deyir ki, yəni ki, o da istiğfardır. Yəni, bir insanın əlində Allaha yaxınlaşmaq fürsəti, səbəbi ola-ola, bir insandan günahlardan qurtarış səbəbi ola-ola, bir insan bundan istifadə etmirsə, o insanı əlində fürsət istifadəsi olan insanın bunu etmirsə, həlak olanlara bənzədir bunun. İxlasla.com saytı tərəfindən təqdim olundu.